Qeyd etməliyim ki, hazırki vaxtı da birinci Qarabağ müharibəsində 200 şəxslərə aid olduğu ehtimal edilən 500-ə yaxın şəxsə aid meyit qalıqları aşkar edilmişdir. Onların 120-si, 120 ya ətrafında burada dəqiq rəqəm demək olmur, çünki tam məlumat sonda bilinir. Ermənilər tərəfindən bizə təhvil verilmişdir. Lakin çox təəssüf olsun ki, bu deməli, meyit qalıqları qarışıq halda bir neçə kisədə verilibdir və mütəxəssislərin əsasən bu meyit qalıqları heç bir deməli, normalara riayət edilmədən qazıntı aparılıbdır və torbalara yığılıbdır və bu da bununla müqabilində bizim tərəfimizdən onların eyniləşdirilməsi çox böyük problemlər yaradır və uzun müddət tələb edir. Sözsüz ki, 1-ci Qarabağ müharibəsində itmiş düşmüş şəxslərin dəfn yerləri barədə məlumatlar daha çox Ermənistan tərəfindədir. Buna bir misal olaraq mən sizə bildirmək istəyirəm ki, 2021-ci ilin dekabr ayında hazır ki, Ermənistanın deputatı, parlamentin deputatı, keçmiş müdafiə nazirinin, müdafiə nazirinin keçmiş müavini general leysanan Qagif Leykanyan Ermənistan kütləvi informasiya vasitələrinə verdiyi müsahibədə bildirmişdir ki, o 1994-cü ildə Azərbaycan ordusunun yüzlərlə hərbçisinin meydinin dəfn olduğu yeri bilir və bununla bağlı danışıqlara hazırdır. Lakin Ermənistan tərəfinə beynəlxalq təşkilatlar vasitəsilə dəfələrlə olmuş müraciətə hal-hazırda kimi cavab yoxdur və həmin meyit qalıqlarının harada olması barədə bizə məlumat yoxdur.